sənə sosial barədə bir dənə köməkli eləməyinizi xahiş edirəm. Artıq təzə xahiş edirəm. Bu mənim bu kuklamdır. Yəni bu vəziyyətdə yaşayıram. Mən sizdən ev istəmirəm, bir şey istəmirəm. Gedim mən nə yolla düzəldim sosial yardım? Məndən kasıbı varsa, məndən varlıları alır, kasıbı ala bilmir. Kanalımıza müraciət edən Binə Safxoz sakini İsrafil İsrafilov bildirir ki, maddi gəliri çox aşağı olduğundan ailəsini dolandıra bilmir. O, 3 uşağı üçün sosial yardımın verilməsi ilə bağlı müraciət edib, lakin ondan bir çox yerlərdən sənəd toplaması və iş yerinin olması tələb edilib. Şikayetçi isə lazım olan sənədlərin maddi gəliri olmama səbəbindən toplaya bilmir. Məhz buna görə də ona sosial yardım verilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Atmışdım. Mənə sosial barədə bir dənə köməklik eləməyinizi xahiş edirəm. Artıq təzə xahiş edirəm. Bu mənim bu kuklamdır. Yəni bu vəziyyətdə yaşayıram. Mən sizdən ev istəmirəm, bir şey istəmirəm. Bir dənə mənim kömək eləyəsiz ki, sosial yardımı xahiş edirəm. Düzəldim, mən sosial yardımı verəsiz. Hər yerə müraciət eləmişəm. Eləmədiyim yerdə yoxdur. Məndən o qədər sənəd sünət istəyirlər, o qədər iş yeri istəyirlər, o qədər güc istəyirlər. Yəni heç nə də eləyə bilmirəm. Acı mənim yol pulum yoxdur bir yerə gedəm. Yəni vəziyyətim çox çətindir. Artıq da sizə xahiş edirəm kömək eləyəsiz. Mənə müraciət atmışdım, buranı evi çəkib atmışdım, mənə filan sənədlər dillər düzəldim, filan sənədlər. Mən o sənədləri düzəltsəydim da mən sizə müraciət eləməzdim ki. Xahiş edirəm bu sənədlərə görə hər sosiala görə məvdən kömək eləyəm. Mən sizdən heç nə istəmirəm. Başqa ev istəyirəm, eşik istəyirəm. Mənim 3 dənə qızım var. Mən istədiyim bir dənə sosial yardımdır. Heç nə istəmirəm mən sizdən. Heç bir şey istəmirəm. Yenə Şuşalı damxan var, başımı soxuram. Mən heç nə istəmirəm. Gedim mən nə yolla düzəldim sosial yardım? Məndən kasıbı varsa, məndən varlıları alır, kasıbı ala bilmir. Gəlin mənim evimi çəkin, yaşayışıma baxın, mənim vəziyyətimə baxın. Demirəm ki, qaçmıram ki, yaşadığım yer hazırda buradır. Gəlin çəkin, mənim vəziyyətimə baxın, mənim üçün sosial yardım düzəldim verin, xahiş edirəm. Mənim uşağım, məktəblərim yol pulusu var, məktəbləri var, 3 dənə uşağım var. Hamısı məktəbə gedirim, oxumaq istəyirlər, qoya bilmirəm. Əlavə məktəb gedməlidirlər, imkan çatmır, məktəbə, əlavə məktəbə qoyam. Sizdən artıq dərəcə xahiş edirəm, bir dənə bu yol mənə çıxış yol göstərəsiniz.